Alimlərin mənzil məişət şəraitinin yaxşılaşdırılması üçün addımlar atılır. Onların daha münasib şərtlərlə və ipoteka ilə mənzil almaları mümkün olacaq. Bu sözləri Xəzər Yeyamiya'nın prezidenti İsa Həbibbəyli bildirib. O əlavə edib ki, bu yolla gənc alimlərin mənzil sahibləri olması daha əlçatan olacaq. Xüsusi karantin rejimində bəzi məhdudiyyətlər aradan qaldırılıb. Xüsusi karantin rejimində bəzi məhdudiyyətlər aradan qaldırılıb. Nazirlər kabineti Azərbaycanda xüsusi karantin rejimində bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı əlavə tədbirlər barədə qərar verib. Report xəbər verir ki, sənədi baş nazir Əliyəsədov imzalayır. Sənədə əsasən müəyyən edilib ki, 2023-cü il 28 mart saat 06:00-dan hava nəqliyyatı vasitəsilə bütün xarici ölkə vətəndaşlarının və həmin ölkələrdə daimi yaşayan digər ölkə vətəndaşlarının Azərbaycan Respublikasına giriş-çıxışına icazə verilir. Azərbaycan vətəndaşlığı olmayan şəxslərin Azərbaycan Respublikasına giriş-çıxışına icazə verilir. Aşağıdakı hallarda COVID-19 pasportu, COVID-19-a qarşı tam peyvənd olunmasını və ya COVID-19-dan sağalaraq immunitetə malik olmasını təsdiq edən sənəd tələbi ləğv edilib. Xarici ölkə vətəndaşlarının və həmin ölkələrdə daimi yaşayan digər ölkə vətəndaşlarının, həbələ vətəndaşlığı olmayan şəxslərin Azərbaycan Respublikasına girişi zamanı müəyyən olunmuş yerlərə keçənlik mərasimləri keçirilən məkanlar, idman və sağlamlıq bərpa obyektləri, iri ticarət mərkəzləri, ictimai yaşayış obyektləri, mehmanxanalar, şəhərlər arası, rayonlar arası nəqliyyat marşrutları və belə tələb müəyyən edilmiş digər yerlər daxil olmaq üçün Türk hava yolları İsrail'de baş verən itiraz aksiyası səbəbi ilə həmin ölkəyə uçuşları ləğv edib. Qafqaz İnfo Türkiyə mediasına istinadən xəbər verir ki, bu gün üçün Türkiyədən İsrailə planlaşdırılan təyyarə reysləri də dayandırılıb. Qeyd edək ki, İsrailin hava limanı olan Ben Guriyon'da hökumətin məhkəmə islahatlarına cavab olaraq başlanan itirazlar səbəbindən uçuşlarını dayandırıb. Bu səbəbdən bir çox ölkələr İsrailə uçuşları ləğv etmək məcburiyyətində qalıb. Fransalı baş məşqçi Zinəd din Zidan İspaniyanın Real Madrid klubuna qayıtmağa hazırdır. Report Defensa Central nəşrinə istinadən xəbər verir ki, 51 yaşlı mütəxəssis bunun üçün iki şərt irəli sürür. Zidan Gregoriy Deponun köməkçisi olmasını istəyir. O, paytaxt təmsilçisinin yayda yollarını ayırmaqı planlaşdırdığı edən Azarı da komandasında görmək niyyətindədir. Kral klubunun mövsümün sonunda Carlo Ancelotti ilə vidalaşmaq istədiyi bildirilib.